Şərq Türkistanlı qeyndaşlar. Şərq Türkistan xəbər agentliyinin xəbərlər proqramısı. Görüşənlərin qısqın qarşı alınız. Ən aldı bilən xəbərlərimizdən qısqıcı məzmunuğa göz ataylı. Birləşkən Dövlətlər Təşkilatı İnsan Haqları Kengişidiki Xitayını qollagan avazını tüvəlletiş tirişçalıqı davam qılmaqta ikən. Amerika yana 47 Xitay şirkətini qartizimlikə kirgizgən. Amerika armiyası alayda hərəkət qısımlarını qısqartmaqçı bolgan. Dönde təfsili məzmununu dixtalaq sunumuz. Birleşken Devletler Teşkilatı İnsan Hakları Kengişidiki Xitayını qollagan avazını tüvəlletiş tirişçalıqı davam qılmaqta. Muhafizatçı xəbər torunun 8-ci öktəbir günüdeki xəbərigə qarğanda Birleşken Devletler Teşkilatı İnsan Hakları Kengişidiki Xitayğı berilgən avazını tüvəlletişki qarta görsütülgən tirişçalıq Xitayının kişilik hüquq xatırısının dünya miqyasıda təsdiqlanmaqanlıqını görsütüş bilən davamlaşmaqta ikən. Dünyadaki aldınqı qatardaki kişilik hüquq organının saylımı səyşənbi günü məxfi bilet təşkiləş arqılıq elib verildikən. Xitay öz rayonunda münazirə tələb qılmaydığan orullarının birini kapalətkə ikə qıladikən. Amma kişilik hüquqna təşəbbüs qılğıçılar Xitayını qollaşının dərəcəsini tüvəlletiş üçün tirişidikən. Rusiya Ukraynağa təcavüz qılğanlıq üçün Birleşken Devletler Teşkilatı kişilik hüquq kengişidiki orni bekar qılınğandan keyin 15 kişilik küçlük kengişkə qaytmaqçı bolğan. Xitay 2016-cı ilə 180 avazğa erişkən, 2020-cı ilə 139 avazğa düşkən. Xitayğa qarşı parlamentlər ara ittifaqı hazır İtaliya və Boliviya qatarlıq ilgiri bu məsələyə ancaq köngül bölməyən 15 dövlətdən gələn parlament əzalarının qollaşığa erişkən. Parlament əzaları taşqı işlər ministrlərini Xitayının qollamaslıqqa çağırğan. Xitayğa qarşı parlamentlər ara ittifaqı Angliya Birləşmisinin rəisi Helena Kennedy Kiyosi Enakke Xitay kişilik hüquq kengişige sayılmış ölçümüge toşmaydı. Beijing işençilik alda ırkı kırgınçılık ve insaniyetke karşı cinayet bilen ayıplı kalmay, yani resmi tenkit kişiler bilen hemkarlışını cahillik bilen red kılıdı. Dokulat bergüçüler ve alayda tertip vekillerge hücum kılıdı. Yakınki yıllardın buyan atılmış Şinjan toğısı da davamlık münazırlışının aldığını ilişkin kengişteki ihtifakının avazını kontrol kılıp kilotudu. Bu bir asasi kişilik hüquq organının Enik ve kubul kılgılı bolmaydıgan burmulunışı. Bu kıtım Xitay Xalık Cumhuriyeti'nin sayılışının aldın eliş mümkün bolmuş mu? Ama tüven bilet nispeti küşlük signal berdi o degen. Xitay'a karşı parlamentler itibakının başlıqı Luke de Pulford. Eğer Xitay'a alaqlar biletinin sani 139'dan tüven bolsa, bunun zor muhabbet bulduğalıqını etkan. Amerika yana 47 Xitay şirketine kartısımlıkı kürgüzgen. Cənubi Xitay ətigənlik poştisinin 7-ci öktəbir günüdeki xəbirdə eytilişçə, Beijing Amerikanın Rusiyanın Ukrayna işğallığa yardım bergənlik üçün yana 42 şirkətini qartizimlikke kirgizişigə qarta narazılıqını bildirgen. Amerika Sodi Ministerliki cümə günü Xitayının 42 qarxanısını Rusiyanın ərbi və müdafiə sanat bazısını qollğanlıq üçün eksport qartizimlikke kirgizgen. Xitay və Hong Kongdaki yerim ötküzgüç işləp çıxarğıcı şirkətlərini özçəyə alğan bu şirkətlər Rus hərbi sahəsinə münasibətlik import qılğıcılarını Birləşmə Tokyolu əsbabları bilan təminləyən deyə qaralğan. Qartizimlikə Angliya, Estoniya, Finlandiya, Germaniya, Hindistan, Türkiyə və Ərəb Birləşmə Xəlifəlikindən gələn 7 orun qoşulğan. Ministerlik bayanatıda, əgər Amerikadan gələn buyumlar Rusiya armiyasigə yetsə, biz toxtamay tirişimiz deyən. Soda qara tizimlikke qoşulğan 42 Xitay şirketinin 35-inin Hong Kong yaki Şinjinda iş beceriş orny bar ekan ve yana Shanghai, Chengdu, Guangzhou ve Xi'an qatarlıq başqa çoŋ şäherlerde mo iş beceriş orny bar ekan. Aldıŋkı ayda soda tarmaqları Kirmil sarayının uruş tirişçalıq üçin uçuqsız ayırplan yasaşqa kereklik zapçaslar bilen täminlaydigan 11 Xitay şirketini soda qara tizimlikke qoşqan. Bu hareket yine Amerika ve Xitay'nın kiler ay ötküzüldüğün Asiya Tinçokyan ıqtisadi əmkarlıq yığınıda Amerika Prezidenti Joe Biden bilen Xitay katıbaşı Xi Jinping'in uçuruşunu uğurlaştırışka yıkılışı atkan mezgilge doğru gelgen. Xi Jinping yığınğa katnışka vədə vermegen. Amerika armiyası alayda hareket kısımlarını kıskartmakçı bolgan. Nevis Max haber torunun 6-cı öktəbir günüdeki xəbərigə qarğanda Amerika armiyası xizmetçi qubul qilish məsələsi və məsələnin otur şərqdəki terrorluq bilan kürəş qilishdən Xitayının təhdidigə mərkəzləşişi nəticəsində alayda hərəkət qismlərini qısqartmaqçı bolğan. Volkochisi gezisinin xəbər qilishçə, quruqluq armiyası təxminən 3000 əskərini qısqartışını planlaşdırğan.
Yaki alayda erket kısımlarının 10%'ki yakınını kıskartışını pilallıgan. Alayda erket küşleri dünya miqyasıdaki bazı en xatarlık vazifelerge katnaşkan. Kurguluk armiyası armiyanın kıskartış doğrusu da aldığımızdaki hepte parlament azalırga uçur vermekçi bolgan. Ol Kuchisi jurnalının haberge kargında bu kemtiklikler armiyanın Asiyadaki her kandak yuşurun jenge ihtiyaclık bolgan çoğun tiktike kurguluk armiyasının kaydı tenkponlaşıga şaraiti hazırlap berilgen. Bu kıskartışlarının kurultay terpidin tasdiqlanmaslıqı mümkün iken. Alayda erket kumandalıq ştabi deniz piyadalardan alayda bir keş küçü bolgan Navy Seal ve hava armiyası alayda küçünümü öz içige aladıken. Ol Kuchisi jurnali hükümet cevapkarlıq şıkanısının sallıq malumatlarını nakıl keltürüp, alayda erket sanının 45 mıngdan 75 mıngı yakınlaşkalıqını aytkan. Armiyanın egelligini bunun 20'den ibaret iken. Armiya yana terakki kılgan iqtisadi ahval astidagi asker elish krizisini hal qilishga tirishayotgan bo'lib, bu yil 15 ming asker qabul qilib, 65 ming asker qabul qilish nishonidan xilola uzoqda qolgan. Qurg'uliq armiyasi 2023 maliya yili xizmatchi qabul qilishni kuchaytirish va oxirgi kuchning shiddat bilan tuvallishini to'xtatish uchun tirishmoqda ekan. Biden hakimiyeti 27 Xitay şirketine berilgen cezanı əməldən qaldırğan bulup, bu şirketlerin 6-sı Xitayning nazarat, müdafiye ve digərlər və hərbi puqla birləşməsi bilen münasibətlik ikən. Şərq Türkistan sürgündə hökuməti Twitter hesabından bununğa qarşılıq göstərib, Biden hakimiyeti Xitayning Şərq Türkistandakı irqi qırğınçılıq yürgüzüşigə qatnaşqan Xitay şirketlərgə yürgüzilgən cezanı əməldən qaldırdı. Xitayning bu şekilde tinchlandirilishi Amerikaning irqiy qirg'inchilik, inson haqlari depsanchiligi va zalimlikka qarshi turishda qimmat qarashlarga aniqlik xiyonat dedi. Düşmanga dost bo'lganlar bizga dost bo'la olmaydi. Biz ishg'olchi emas. Aksincha, ishg'olchilarga qarshi milliy mavjudligini saqlamoqchi bo'lgan buyuk bir millatning a'zolarimiz. Kashki vatanimizni besib olganlarga qarshi kurashlarimizga aralashib olganlar, to'sqinlik qilayotganlar vijdonlik millatlardan chiqmagan bo'lsa bizning bu görüşümüz imanımızın timsalıdır. Korkaklık bizge yat bir hukumdur. Yolumuz enik, gayımız mu hem enik ve uçuk. Milli gayımızdan vazgeçkinimiz düşman bilen birleşkinimizge beraber. Vatan işçi ve sırtıdaki yurttaşlar ve küreş yoludaki kırındaşlarımıza daydığan ahırkı sözüm, mukaddes gayımız için armay talmay ahırkıca hizmet kılış. Kayıtsız ve şartsız alda millet ve halkının müstakillikini kapalıtka iyi kılış yolu da ilgir gidimi bekerek kutluk bir şekilde mörünü mörü getirip atılmıştır. Şarkı Türkistan Türk vatanıdır. Onun ısmıga layık bir devlet buluş için estaydıl hizmet kılmak barcımızın zımmısıdaki borçtur. General Mahmut Muhiddi. Bugünkü haberlerimizden ahırsızlığa geldik. Bizge vakit ayrılmalar için köpten köp rahmet. Kiler kıtımkı programımızı görüşürüz. Allah'a emanet olun.